HB Güvən Klinikası daha bir xəstəni sağlamlığına qovuşdurdu. Naxçıvandan Bakıya üz tutan 37 yaşlı Kamilə Səfərova əməliyyat olunaraq öd daşından azad olundu. Ümidsizlik, istəksizlik, yuxusuzluq və çəki dəyişikliyi. Özünüzdə bu kimi əlamətlər müşahidə edirsinizsə, depressiya xəstəsi olmaq ehtimalınız var. Depressiya xəstəlikdir, yoxsa insanın xarakteridir? Depressiya hansı mərhələdə xroniki hala keçir? Depressiya genetikdirmi və bundan necə qorunmaq olar? Müalicəsində təbii ki, psixiatr tərəfindən edilsə daha sağlıqlı olur. Uzman psixiatr Fuad Bəşirov bu sahədə qaranlıq qalan bütün məqamlara aydınlıq gətirəcək. Daha ətraflı məlumat üçün şənbə günü saat 14-də Arbinin efirində Güvən Tibbi Maarifləndirici verilişini qaçırmayın.